Salamlayıram sizi değerli izleyicilerim. Zabrot kəsəbəsində belə bir gözəl villa satışa çıxıb. Ev 4,5 sotdadır. Sənədləri evin də torpağında çıxarışıdır. Kupsası 6 otaqdır, 300 kvadrat sahəsi var evin. İlk öncə istəyirəm bir bağaca sizi evin çövünlə tanış edeyim. Orada dikili də demək. Kombin yeridir, həyətdə sanitari uşağıdır. Bura padvalıdır, padvala girişdir. Evin arxasında meyvə ağacları əkilibdir, hamısı bar verir. Qiymət videonun aşağı səsində qeyd eləyəcəm. Real alıcılara təbii ki, gözəl də indirim alınacaqdır. Ev mərkəzi yolla arası 100 metr yoxdur, yəni azdır. 180 metrliyindədir. Təmiz aqva ilə işlənilib ev. İstəyərdim vaxt itirmədən evin içərisini sizə tanış edeyim. Girən kimi sol hissədə belə bir gözəl zalı var. Keçirik mətbəxə. Aslında dördün üçün hamamıdır. Bu kladovkasıdır. Keçək ikinci mərtəbəyə. Bu 150 bin içine.